gənc qadınlar dolğun dodaqların, laminasiyalı qaşların və qaynaq kipriklərin olmasının normal olduğunu düşünürlər. Onların arasında yetərsiz gözəllik anlayışı yaranıb. Bu sözləri sağlamlıq mentoru Michel Mansell deyib. Georgina Lahtonun 20 yaşlarında gənc qadınlara botoks və dolğu tətbiq edilməsi haqqında araşdırma tükürpəticidir. Yeni nəsil botoksa saç kəsmək, dırnaq düzəltmək kimi yanaşır. Bu belə deyil. Bədənə yeridilən hər yad cisim bir təhlükədir, deyə Michel gənc xanımlara səslənir. Zəhmətlə qazandığınız pulu xərcləmək üçün daha yaxşı şeylər var. Səyahət, teatr, xeyriyyəçilik və s. Siyahı sonsuzdur, deyə Michel bildirib. Məsələnin ən dəhşətli tərəfi nə ideal gözəlliyi təbliğ edən industriya, nə də bu tələyə düşən gənclərdir. Məsələnin ən dəhşətli tərəfi nə ideal gözəlliyi təbliğ edən industriya, nə də bu tələyə düşən gənclərdir. Bu məsələdə emosiyalara qapılan, həyatın həqiqi dəyərlərini dərk etməyən gənclərə bu prosedurları edən dırnaq arası mütəxəssislərdir. Bir həkim cavan bir xanımın sağlam bədəninə necə müdaxilə eləyə bilər? Mövcud məsələdə ən dəhşətli məqam məhz həkimlərin pul üçün vicdanlarını satmaqdır.